Salam əziz izləyicilər. İndi bu gün sizlərlə Respublika Fənn Olimpiadalarının şəhər mərhələsinin 9-cu sinif suallarını müzakirə edəcəyik. Deməli, Sasani şahı 1-ci Qubadın hakimiyyəti dövründə baş vermişdir. Məzdəkilərə qarşı mübarizə aparılması, bəli, düzdür. Çünki Sasani şahı 1-ci Qubad əvvəllər məzdəkiləri müdafiə eləmiş, daha sonra isə məzdəkilərə divan tutmuşdur. Feodalların mərkəzi hakimiyyətə qarşı çıxması bəli düzdür. Çünki feodallar onun vaxtında mərkəzi hakimiyyətə qarşı çıxırdılar və məzdəkiləri müdafiə eləməsinin səbəbi də bu idi. Xəzər dövlətinin Albaniyaya hücum etməsi 1-ci Qubad, yəni 484-dən, yəni 6-cı əsrədək hakimiyyətdə olmuşdur. Xəzər dövləti isə 634-cü ildə, yəni 7-ci əsrdə yaranmışdır. Həmən vaxtı isə hakimiyyətdə 1-ci Qubad deyil, 3-cü Yezdəgird hakimiyyətdə idi. Yəni ki, C gedir. Sahibsiz torpaqların hərbiçilərə paylanılması. Sahibsiz torpaqların hərbiçilərə paylanılması Xosrov Enşirəvanın vaxtındadır. D gedir. Deməli, A variantı, B variantı, D variantı, E variantı gedir, qar C variantı. Eramızdan əvvəl 2-ci minilliyin sonlarında Lullubi və Kuti tayfalarının müstəqillik uğrunda mübarizə aparmasına səbəb oldu. İranzunun Mannada mərkəzləşmiş dövlət yaratmaq istəməsi. İranzu eramızdan əvvəl 1-ci minillikdə, yəni 740-719-cu illərdə hakimiyyətdə olmuşdur. Yəni İranzunun bir dəxli yoxdur. A getdi. Akkad dövlətinin Azərbaycana yürüşləri. Akkad dövləti Kuti dövlət qurumu tərəfindən süquta uğradılmışdır eramızdan əvvəl 3-cü minillikdə. Yəni həmən vaxtda Akkad dövləti deyə bir şey qalmamışdı. B gedir. Assur dövlətinin Urmiya gölü hövzəsinə hücum etməsi, bəli, bu düzdür. Çünki Assur dövləti həmən vaxtı Urmiya gölü hövzəsinə dayanmadan yürüşlər eləyirdi. Babil dövlətinin Mesopotamiyaya hücum etməsi. Babil dövlətinin, yəni həmən vaxtı Mesopotamiyaya hücum eləmirdi. Onsuz da özü Mesopotamiyada idi. Mesopotamiyada qurulmuş dövlət olduğu üçün, yəni Mesopotamiyada belə hücumlar eləməsi, yəni əlaqəsizdir. D variantı gedir. Kimmer və İskitlərin onları tabe etməyə çalışması. Kimmer, İskit və Sak tayfaları eramızdan əvvəl 7-ci əsrdə Manna dövləti ilə Urartu dövlətinin arasında dövlət qurmuşdurlar. Yəni E variantı sayılmır. Ona görə qalır C variantı. Şirvanşah 1-ci Xəlilullahdan fərqli olaraq Bayandurlu Həsən Padşah Teymuri qoşunlarına məğlubiyyət uğratmışdı, bəli, düzdür. Çünki 1-ci Xəlilullah Teymurilərlə vuruşmamışdır. Amma Həsən Padşah vuruşmuşdur. Barlılarla mübarizə aparmışdır. İndi 1-ci Xəlilullah Qaraqoyunlu dövlətinə qarşı Teymurilərlə ittifaq qurmuşdur. Həsən Padşah isə Muş döyüşündə Cahanşahı məğlub edərək öldürmüşdür. Səfəvi şeyxləri ilə dostluq münasibətləri saxlayırdı, bəli. Çünki 1-ci Xəlilullah Cahanşahla ittifaq quraraq Samur çayı sahili döyüşündə Səfəviləri məğlubiyyət uğratmışdır. Lakin Həsən Padşah isə öz bacısını Şeyx Cüneydə, qızını isə Şeyx Heydərə ərə vermişdir. 3-ü götürürük. 2 getdiyi üçün A variantı gedir, B variantı gedir, E variantı gedir, qalır ya C variantı ya da D variantı. D-ni ona görə çıxırıq ki, Van gölü ətrafında feodal hakimliyin əsasını qoymuşdu. Van gölü ətrafında feodal hakimliyin əsasını Bayram Xoca qoymuşdur. Deməli 14-cü əsrin 70-ci illərində.
Buna görə də C variantı gedir, qalır D variantı. Müasir xəritədə Şəddadi hökmdarı 1-ci ləşkərinin ələ keçirdiyi əraziləri müəyyən edin. Burada xəritədə müəyyən edəcəyik ki, Şəddadi hökmdarı 1-ci ləşkəri hansı əraziləri vaxtilə ələ keçirmişdir. Deməli 5 gedir. Çünki yəni Şəddadi dövləti Kür çayının sağ sahilində yerləşirdi. Şəddadi dövləti Kür çayının sol sahilinə hər hansı bir yürüş, fəth həyata keçirməmişdir. Şirvanşahlar dövlətinin torpağını ələ keçirmədiyinə görə 5-i çıxırıq. C gedir. C getdiyi üçün E də gedir. Çünki yəni 5 olan variantları silirik. 2 gedir. Çünki Şəddadi dövləti Lənkərana heç vaxt yürüş eləməmiş, ora heç vaxt möhkəmlənmə siyasəti həyata keçirməmişdir. 2 getdiyi üçün B variantı da gedir. Qalır ya A variantı, ya da qalır D variantı. İndi biri də ona görə çıxmış oluruq ki, yəni Qəbələni Şəddadilər ələ keçirməmişdir. Çünki Qəbələ həmən vaxtı Şirvanşahlar dövlətinin tərkibində idi. D variantı gedir, qalır A variantı. Baxırıq 5-ci suala. 1795-ci ildə Ağa Məhəmməd Xan Qacarın yürüşünə qarşı qurulmuş ittifaqa qoşulmadı. Qarabağ və Lənkəran xanlıqları. Qarabağ və Lənkəran xanlıqları həmən vaxtı Ağa Məhəmməd Xan Qacara qarşı mübarizə aparmaq üçün vahid cəbhə yaratmışdılar. Ona görə A variantı sayılmır. İrəvan xanlığı ilə Gürcü çarlığı. İrəvan xanlığı və Gürcü çarlığı həmən vaxtı ittifaqa qoşulduqları üçün B variantı gedir. Quba və Gəncə xanlıqları. Yəni Quba və Gəncə xanlıqları həmən vaxtı Ağa Məhəmməd Xan Qacara qarşı hər hansı bir ittifaqa qoşulmamışdırlar. Əksinə Quba xanlığı da, Gəncə xanlığı da Ağa Məhəmməd Xan Qacara tabe olmuşdurlar. C variantı qalır. Şamaxı və Qarabağ xanlıqları. Şamaxı xanlığı ittifaqa daxil olmasa da Qarabağ xanlığı ittifaqa daxil olmuşdur. D variantını çıxırıq. Şəki və Lənkəran xanlıqları. Daha əvvəl dediyimiz kimi Mir Mustafa xan və İbrahim Xəlil xan Ağa Məhəmməd Xan Qacara qarşı ittifaq qurduqları üçün E variantı gedir. Qalır C variantı. 18-ci əsrin ortalarında Pənahəli xana ərazilərini genişləndirməyə imkan verdi. Bayat savaşından sonra Qarabağ xanlığının nüfuzunun artması, Kərimxan Zəndlə ittifaq qurulması, Xristian məlikliklərinin Balıqayada məğlub edilməsi, Məhəmməd Həsən Xan Qacarın yürüşünün qarşısının alınması, Qubalı Fətəli xanın Qarabağa uğursuz yürüşləri. İndi Pənahəli xan hakimiyyətdə olub 1748-1763-cü illər. Kərimxan Zəndlə ittifaqın buna bir dəxli yoxdur. B variantı gedir. Onsuz da Kərimxan Zəndlə ittifaq qurandan çox keçməmiş Pənahəli xan intihar edir. Xristian məlikliklərin Balıqayada məğlub edilməsi. Yəni Balıqayada məğlub edilənlər yəni İbrahim Xəlil xana məğlub olmuşdular. Yəni Pənahəli xanın buna bir dəxli yoxdur. C variantı gedir. Məhəmməd Həsən Xan Qacarın hücumunun qarşısının alınması xeyr. Çünki Məhəmməd Həsən Xan Qacarın hücumunun qarşısının alınması Qarabağ xanlığına elə də çox şey qazandırmadı. Əksinə Qarabağ xanlığı həmən hücumu dəf edərkən çoxlu çətinliklərlə üzləşdiyi üçün bundan 2 il sonra Urmiya xanlığına tabe olur. D variantını çıxırıq. Qubalı Fətəli xanın Qarabağa uğursuz yürüşləri. Qubalı Fətəli xan Qarabağa yürüş eləyəndə hakimiyyətdə İbrahim Xəlil xan var idi. Yəni 1780-1781-ci illər. Həmən vaxtı isə yəni
belə deyim, Pənahəli xanım vəfatından artıq 17 il keçmişdir. Ona görə də yəni E variantı da gedir, qalır A variantı. Çünki Balaq savaşından sonra Qarabağ xanlığının nüfuzu elə artmışdır ki, Qarabağ xanlığı İrəvan xanlığını da tabe etmişdir, Naxçıvan xanlığını da tabe etmişdir. Hətta Ərdəbil xanlığını da tabe etmişdir, Gəncə xanlığını da həmçinin. Buna görə də variant A variantıdır. Cənubi Qafqaz Komissarlığının fəaliyyətini dayandırmasına səbəb oldu. Rusiyada oktyabr çevrilişinin baş verməsi xeyr. Çünki Rusiyada oktyabr çevrilişi baş verəndə xüsusi Cənubi Qafqaz Komitəsi var idi. Yəni ki, Cənubi Qafqaz Komissarlığı oktyabr çevrilişi nəticəsində yaranmışdır. A variantını çıxırıq. Bakı Sovetinin müsəlmanlara qarşı soyqırım törətməsi. Cənubi Qafqaz Komissarlığı 1918-ci ilin fevralında ləğv edilmişdir. Həmən vaxtda hakimiyyətdə Seym var idi və yaxud Bakı Soveti var idi. Ona görə B variantını da çıxırıq. Erməni və Gürcülərin Osmanlı dövləti ilə müharibədə məğlub olması. Həmən deyilən müharibə 1918-ci ilin aprel-may aylarında baş tutmuşdur. Ona görə C variantını çıxırıq. Şəmkir stansiyasında Rus əskərləri və Azərbaycanlılar arasında baş verən toqquşma. Xeyr, bunun yəni komissarlığın fəaliyyətini dayandırmasına dəxli yoxdur. Əksinə, Şəmkir stansiyasında baş verən toqquşma Bakı Sovetinin planlarını açığa vurmuşdur ki, yəni ermənilər Azərbaycanlılar haqqında yanlış təsəvvürlər formalaşdırmaq istəyirlər. D variantı gedir, qalır E variantı. Çünki Cənubi Qafqaz Komissarlığı xarici və daxili siyasətdə fraksiyalar arasında fikir ayrılığı səbəbindən fəaliyyətini dayandırmalı olmuşdur. Şimali Azərbaycanda 1870-ci il kəndli islahatının yarımçıq qaldığını göstərirdi. Kəndlilərin şəxsən feodal asılılığından azad edilməməsi. Kəndlilər, yəni 1870-ci ildə şəxsən feodal asıllığından azad edilmişdilər. Yəni A variantının buna bir dəxli yoxdur. Dövlət kəndlilərinə meşə, otlaq və çəmənlərdən pay ayrılmaması. Yəni buna daha sonra baxacağıq. Biyarın öz mövcudluğunu qoruyub saxlaması. Biyar həmən vaxtda ləğv olunduğu üçün, yəni C variantını götürə bilmərik. Sahibkar kəndlilərinin əksəriyyətinin pay torpağının mülkiyyətçisinə çevrilməməsi. Bəli, bu düzdür. Çünki sahibkar kəndlilərinin çoxu pay torpağının mülkiyyətçisinə çevrilə bilməmişdi. Yəni pulla alırdılar. Amma baxmayaraq ki, torpağı alsalar da torpağı öz mülkiyyətlərinə keçirə bilmədilər. Bundan 42 il, 43 il sonra öz mülkiyyətlərinə keçirmişdirlər. İslahatın yalnız dövlət kəndlilərinə aid edilməsi xeyr. Çünki heç bir kəndli islahatı dövlət kəndlilərinə aid edilməmişdir. Yəni dövlət kəndliləri ilə bağlı hər hansı bir islahat, ciddi bir addım atılmamışdır. E gedir. B də gedir, qalır D variantı. Baxırıq 9-cu suala. Xronoloji ardıcılığı müəyyən edin. Yakobin diktaturasının devrilməsi 1795-ci il. ABŞ konstitusiyasının qəbul edilməsi 1787-ci il. İngiltərənin parlamentli monarxiya idarəçiliyinin qurulması 1688-ci il şanlı inqilabı nəticəsində qurulmuşdur.
Rusiyanın imperiya adlanması, Rusiya Niştat sülhü ilə qalib gəldiyi üçün Senat Prince Pyotra imperator titulu verir və nəticədə 1721-ci ildə Rusiya imperiyaya çevrilir. Deməli 3, 4, 2, 1 qalır D variantı. Baxırıq 10-cu suala. 19-cu əsrin ikinci yarısına aid deməli 19-cu əsrin ikinci yarısına aid uyğunluğu müəyyən edin. Almaniya və Osmanlı, bir də oxşar cəhətlər. Konstitusiyanın qəbul edilməsi. 19-cu əsrin ikinci yarısında həm Almaniya, həm də Osmanlı konstitusiya qəbul etmişdirlər. A variantı sayılır. A variantı sayılırsa B variantı, C variantı, D variantı gedir. Ya qalır A variantı, ya da qalır E variantı. Üçlər İttifaqına qoşulması Almaniya qoşulmuşdur. Osmanlı daha sonra Üçlər İttifaqına daxil olur. Yəni 1914-cü ilin oktyabrında. Balkan müharibəsi 1912-ci il, 13-cü ildə baş verdiyi üçün, yəni Balkan müharibəsinin 19-cu əsrin ikinci yarısına dəxli yoxdur. Əksinə 20-ci əsrin birinci yarısına dəxli vardır. C variantı sayılmır. San Stefano müqaviləsinin imzalanması bəli 1878-ci ildə Osmanlı Rusiya ilə San Stefano Yaşılköy sülhünü imzalanmışdır. Afrika və Asiyada təcavüzkar siyasət yeritməyə başlaması. Bəli, çünki Almaniya imperiyaya çevriləndən sonra Afrika və Asiyada təcavüzkar siyasət yeritmiş və nəticədə bir çox müstəmləkələr ələ keçirmişdir. Hətta Versal sülhünə əsasən Almaniya həmin müstəmləkələrindən məhrum edilmişdir. A variantı gedir, qalır E variantı. 11-ci suala baxırıq. 19-cu əsrin sonlarında İtaliyanın özünə götürdüyü öhdəliklərdəndir. Avstriya, Macaristan və Rusiya arasında baş verəcək münaqişədə bir tərəf qalmalı idi. Elzas və Lotaringiyanı Almaniyaya güzəşt etməli idi. Lombardiyanın Avstriyanın nəzarətində qalmağına razılıq verməli idi. Dünya müharibəsi başlayacağı zaman Antantaya qoşulmalı idi. Balkan dövlətlərinə qarşı Osmanlını dəstəkləməli idi. Deməli, B variantını çıxırıq. Ona görə ki, Elzas və Lotaringiyanı Almaniyaya verməli olan dövlət Fransadır. Fransa olduğu üçün B variantı çıxılır. Lombardiya Avstriyanın nəzarətində qalmalı idi. Yəni Lombardiya həmən vaxtı İtaliyanın tərkibində idi. Həmən vaxtı İtaliya vahid dövlət halında birləşdiyi üçün, bütün ərazilərini geri aldığı üçün, yəni belə bir şey yoxdur. Dünya müharibəsi başlayacağı zaman Antantaya qoşulmalı idi. Yəni dünya müharibəsi başlayanda Antantaya qoşulmaq məsələsi, yəni dünya müharibəsi başladığı zaman olmuşdur. Yəni 1915-ci ildə. 1915-ci ildə İtaliya tərəf dəyişdirmişdir. Yəni D variantını çıxırıq. Balkan dövlətlərinə qarşı Osmanlını dəstəkləməli idi. Yəni ki, Balkan dövlətləri ilə Osmanlının müharibəsi 1912-ci il, 1913-cü illərdə olduğu üçün, yəni İtaliya həmən vaxtı Osmanlını dəstəkləyə bilməzdi. Həm də ki, İtaliya həmən vaxtı artıq Trablis-Qərbə Liviyaya göz dikmişdi. Ona görə E variantını çıxırıq, qalır A variantı. Hadisə nəticə əlaqəsini müəyyən edin. Kutul-Amara döyüşünün baş verməsi, Osmanlının Anadolunun şərqində mövqeyinin zəifləməsi.
Kutulamare döyüşündə Osmanlı qalib gəldiyi üçün Anadolunun şərqində mövqeyi zəifləməmişdir. Əksinə, İngilislərin İraqı tutmaq təşəbbüsü iflasa uğramışdır. A variantı gedir. Soma döyüşünün baş verməsi, Almaniyanın ilk dəfə zəhərli xlor qazından istifadə etməsi. Xeyr, çünki Soma döyüşündə ilk dəfə tanklar istifadə edilmişdir. B variantı gedir. Marina döyüşünün baş verməsi, Almaniyanın iki cəbhədə müharibə aparmağa məcbur qalması. Bəli, bu düzdür. Çünki Marina döyüşündə ildırım sürətli müharibə planı puça çıxdığı üçün Almaniya hər iki cəbhədə vuruşmalı idi. Həm Prusiya cəbhəsində Rusiyaya qarşı, həm də Fransa cəbhəsində Fransaya qarşı vuruşmalı idi. Jutlandiya döyüşünün baş verməsi, Almaniyanın qələbəsi ilə nəticələnməsi. Xeyr, bu səhvdir. Çünki Jutlandiya dəniz döyüşündə tərəflər heç-heçə qalmışdır. D variantı gedir. Kompiyen sülhünün imzalanması, Sovet Rusiyasının 1-ci Dünya müharibəsindən çıxması. Xeyr, bu səhvdir. Çünki Kompiyen sülhü nəticəsində müharibədən çıxan dövlət Almaniya idi. Yəni Rusiya müharibədən Brest-Litovsk sülhü ilə çıxmışdır. E variantı gedir. Qalır C variantı. Klassik feodalizm dövrünə aid hadisələri müəyyən edin. Oğuz dövlətinin əsasının qoyulması, Monqolların Avropanın cənub-şərq hissəsinə yürüşləri, İngiltərədə qalxan pul vergisinin toplanmağa başlanması, Osmanlı qoşunlarının Ankara döyüşündə məğlub olması, xalqların böyük köçünün başa çatması. Deməli, klassik feodalizm dövrü 11-ci, 15-ci əsrləri əhatə edir. Ona aid hadisələri tapmalıyıq. Oğuz dövlətinin əsasının qoyulması erkən feodalizm olduğu üçün biri çıxırıq. Biri çıxırıqsa A və E variantlar gedir. Monqolların Avropanın cənub-şərq hissəsinə yürüşləri. Deməli, Monqollar Avropanın cənub-şərq hissəsinə 13-cü əsrdə hücum eləmişdirlər. Buna görə də İkini götürürük. İkini götürürüksə C variantı gedir. Ya qalır B variantı, ya da qalır D variantı. Xalqların böyük köçünün başa çatması. Xalqların böyük köçü başa çatır 7-ci əsrdə. Slavyanların Bizans ərazisində məskunlaşmağı ilə. Buna görə də 5-i də çıxırıq. Nəticədə D variantı gedir, qalır B variantı. İkinci Kambiz və Makedoniyalı İskəndərin fəaliyyəti üçün oxşar cəhət. Eramızdan əvvəl 6-cı əsrin 20-ci illərində hakimiyyətdə olmaları. Xeyr, bu səhvdir. Çünki Makedoniyalı İskəndər eramızdan əvvəl 336-cı ildən 323-cü ilə kimi hakimiyyətdə olmuşdur. Lakin 2-ci Kambiz 530-dan 525-ə kimi hakimiyyətdə olmuşdur. Buna görə də variantını çıxırıq. Yunan şəhər dövlətləri ilə müharibə aparılması. Yəni, 2-ci Kambiz Yunan şəhər dövlətləri ilə müharibə aparmamışdır. Əksinə, Misir dövləti ilə müharibə aparmış və Misri işğal etmişdir. B variantı gedir. İdarə etdikləri dövləti mərzbanlıqlara bölmələri. Yəni, belə bir şey olmamışdır. Çünki 2-ci Kambiz vaxtında, yəni dövlət artıq formalaşmışdı. Dövlətin inzibati vahidi də təşkil edilmişdi, idarəçiliyi də müəyyənləşdirilmişdi. C variantı gedir. Misir ərazisinin tabe edilməsi, bəli. Çünki Makedoniyalı İskəndər də 2-ci Kambizdə Misiri işğal eləmiş və Misir kahinləri hər ikisini Firon və Tanrı elan etmişdirlər. Babil şəhərinin paytaxta çevrilməsi, xeyr, bu səhvdir. Çünki 2-ci Kambizin vaxtında paytaxt Ekbatan, yəni Həmədan şəhəri idi. Lakin Makedoniyalı İskəndərin vaxtında şəhər, yəni paytaxt şəhər Babil şəhəri elan edilmişdir. E variantı gedir, qalır D variantı.
Şirvan hakimləri şahın xəzinəsinə istədikləri qədər pul göndərirlər. Bəzi hallarda bəylər mərkəzin göstərişi olmadan vergilərin miqdarı və xərcini artırırlar. Deməli bu baxmalıyıq ki, kimə aiddir. İndi Adamoğlu yarı sayılmır. Çünki Adamoğlu yarı 17-ci əsrdə Səfəvi sarayında olmuşdur. Jean Chardin də 17-ci əsrdə Səfəvi sarayında olmuşdur. İndi Pietro della Valle də 17-ci əsrdə Səfəvi sarayında olmuşdur. Engelbert Kempfer, bu da 17-ci əsrdə Səfəvi sarayında olmuşdur. Qalır A variantı. Çünki yəni Kempfer də, Oliari də, Chardin də, Della Valle də bunlar 17-ci əsrdə Səfəvi sarayında olmuşdurlar. Yəni bunların vaxtında Səfəvilər dövlətində yəni elə də qanunsuzluqlar yox idi. Lakin məntiqən düşünsək Herber daha məntiqlidir. Çünki onlar yəni 17-ci əsrdə Səfəvi sarayında olduqları üçün onlar belə şeylərdən yazmayıblarsa, onda Herber yazmış olar. Qara variantı. Kiçik Şuzun hakimi Əbülxeyir xanın hakimiyyəti qorunması ilə nəticələndi. Batır Sırım üsyanının qələbə ilə nəticələnməsi. Yəni Batır Sırım üsyanı Rus hakimiyyəti dövründə olmuşdur. Yəni həmən vaxtı Qazaxıstan müstəqilliyindən söhbət gedə bilməzdi. A variantını çıxırıq. Xanın Rusiya himayəsini qəbul etməsi, buna daha sonra baxacağıq. Cunqar xanlığının daxili çəkişmələr nəticəsində zəifləməsi, Nadir Şahdan vassal asılılığı qəbul etməsi xeyr. Çünki yəni Əbülxeyir xan Nadir Şahdan asılılıq qəbul etməmişdir. 1728-ci ildə Qazaxların Cunqarlar üzərində qələbə qazanması xeyr. Çünki 1728-ci ildə Qazaxlar Cunqarlar üzərində qələbə qazanmamışdır. Əksinə Cunqarlar Qazaxları məğlub etmişdir və Türkistan şəhərini talamışdırlar. Yəni bu Qazaxların yaddaşında bir faciə kimi daxil olmuşdur. İndi burada ya B variantı qalır, ya da C variantı. Cunqar xanlığı həmən vaxtlar güclü olduğu üçün, yəni məntiqən düşünsək C variantı olmaz. Çünki Əbülxeyir xanın vaxtında Cunqar xanlığı hələ də güclü idi. Yəni həmən vaxtda Rusiya Qazax xanlığını işğala başlamışdı və bir çox jurzuları öz hakimiyyəti altına alırdı. Ya xoşluqla, ya da ki zorla. İndi biz də belə düşünsək, yəni xanın Rusiya himayəsini qəbul etməsi ilə onun hakimiyyətini qorumasını seçə bilərik. Çünki yəni xan əgər Rus hakimiyyətini qəbul etmişdirsə, onda böyük ehtimal Rusiya yəni ona öz hakimiyyətində belə müstəqillik vermiş ola bilər. Ona görə də qalır B variantı. Baxırıq 17-ci suala. Nadir Şah tərəfindən xüsusi naiblər təyin olunurdu. Yeni şahın hakimiyyətini qəbul etmiş hakimlərin yanına. Bəli, çünki Nadir Şah yəni hakimlərə nəzarət üçün yanlarına xüsusi naiblər təyin edirdi. Azərbaycan əyalətlərinə rəhbərlik eləmək üçün bu deyil. Qarabağ bəylərbəliyini müvəqqəti idarə etmək üçün bu da deyil. Din xadimlərinin dövlət işlərinə müdaxiləsinin qarşısını almaq üçün burada yəni belə bir şey olmamışdır. Çünki əksinə Nadir Şah din xadimlərinin müdaxiləsinin qarşısını almaq üçün onların yəni torpaqlarını əlindən almışdır, var dövlətlərini müsadirə etmişdir. Yəni bunlarla onların dövlət işlərinə müdaxiləsinin qarşısını almışdır, hətta nüfuzlarını zəiflətmişdir. D variantı çıxır. Yəni süvari qoşunun təşkilini sürətləndirmək üçün bunun yəni bir dəxli yoxdur.
Yəni bu da sayılmır, qalır A variantı. Axırıq 18-ci suala. Birinci Şah Abbasın İraq ərazisini Səfəv dövlətinə tabe etməsinə təsir göstərdi. Osmanlı dövlətinin Cəlali üsyanları nəticəsində zəifləməsi. Xeyr, bu sayılmır, çünki o Cəlali üsyanları artıq çoxdan başa çatmışdı. Bağdad hakiminin üsyançılara qarşı 1-ci Abbasdan kömək istəməsi. Xeyr, Bağdad hakimi, yəni Səfəvlərə birbaşa müraciət etmişdir. Yəni üsyançılara qarşı çağırmamışdır. Əksinə Yeniçərilərə qarşı çağırmışdı. B gedir. Sınıq körpü döyüşündə Osmanlılar üzərində qələbə qazanması. Xeyr, bunun yəni bir dəxli yoxdur. Çünki Sınıq körpü döyüşü 1618-ci ildə olmuşdur. Lakin İraq ərazisini tabe etmişdir 1622-1623-cü illərdə. C gedir. İngiltərə ilə əməkdaşlıq müqaviləsinin imzalanması 1621-ci ildə olmuşdur. O da Hörmüzün azad edilməsi məqsədi daşıyırdı. D gedir. Osmanlı İmperiyasında baş verən daxili çəkişmələr. Bəli, çünki 2-ci Osman öldürüldüyü üçün Osmanlı İmperiyasında yenidən daxili çəkişmələr başlamışdır. Ona görə E variantı seçilir. Eramızdan əvvəl 3-cü əsrin ikinci yarısında baş verməmişdir. Yəni 3-cü əsrin ikinci yarısında baş verməmiş olsun. Parfiya dövlətinin meydana gəlməsi, Yunan şəhər dövlətlərinin Makedoniya hakimiyyəti altına düşməsi, Ashokanın Hindistanı vahid dövlətdə birləşdirməsi, Mark Trayanın işğalçı yürüşlər həyata keçirməsi. Parfiya dövləti, bəli, eramızdan əvvəl 3-cü əsrdə meydana gəlmişdir. Biri çıxırıq. Biri çıxırıqsa A gedir, D gedir. Yunan şəhər dövlətləri Makedoniya hakimiyyəti altına düşüb eramızdan əvvəl 338-ci ildə. 2 qalır. 2 qalırsa C variantını çıxırıq. Ya qalır B variantı, ya da qalır E variantı. 3-ü ona görə çıxırıq ki, yəni Ashoka Hindistanı vahid şəkildə birləşdirmişdir eramızdan əvvəl 3-cü əsrdə. Ashoka Hindistanı eramızdan əvvəl 3-cü əsrdə birləşdirdiyi üçün 3-ü çıxırıq. 3-ü çıxırıqsa, deməli E variantı gedir, qalır B variantı. Xronoloji ardıcıllığı müəyyən edin. Nəcəf şəhərinin Əfşarlar dövlətinə birləşdirilməsi. Deməli, Osmanlı ilə Əfşarlar arasında müharibə 1743-1746-da olmuşdur. Qəndahar şəhərinin Əfşarlar dövlətinə birləşdirilməsi 1737-38. Nadir Şahın Dehli şəhərini ələ keçirməsi 1738. Şeyx Mənsurun başçılığı ilə üsyanın başladılması 1785. Deməli, belə çıxır ki, cavab 2, 3, 1, 4-dür. Qalır E variantı. Əziz izləyicilər, nəticədə Respublika Fənn Olimpiadalarının şəhər mərhələsinin 9-cu sinif suallarını müzakirə etdik, təhlil etdik, cavabları müəyyənləşdirdik. Növbəti videoda görüşənədək sağ olun.